Bahtiyar, Xədicə səsi eşidən kimi Xədicə vəziyyəti duruşu dəyişir avtomatik olaraq. Tamam Xədicə. Stola gedirik. Stos nədir? Logos nədir? Mitos hüceyrə logos en. Tamam. Hüceyrə nədir desək, nə deyərik? Hüceyrə canlıların en kiçik quruluş və inkişaf alətidir. Aha. Hüceyrənin öyrənilmə tarixi nə zaman baş verir? Yəni Mikroskop ümumilikdə. Aha. Tamam. Robert Hooke mikroskopda nə görüb? e, Robert Hooke ilk dəfə ölü hüceyrəni görüb 1665-ci ildə. Ha, il lazım deyil. Anton van Leeuwenhoek hansı hüceyrələri görüb bəs? Ölü yoxsa Canlı hüceyrələri. canlı hüceyrələri görmüşdür. Tamam. Sən mənə de nəyi? Şivan və Şleyden nə iş görübdür? Şivan heyvan hüceyrələrini, Schleiden isə bitki hüceyrələrini araşdırıb. Şivan həm də hüceyrə nəzəriyyəsini yaradıb. Aha. Sən mənə de nəyi? Şivan və Şleyden elmə hansı ifadəni gətirib? Hüceyrəsiz həyat olmaz. Tamam. Aydındır. Aydındır. Bəs Virxov haqqında nə deyərik? Bir xorsa ilk dəfə hüceyrənin bölünmə yolu ilə çoxaldığını, yəni ana orqanizmdən əmələ gəldiyini demiş. Tamam. Bəs Karl Ber nə deyib? O da ilk dəfə məməlilərin yumurta hüceyrəsini kəşf eləmişdi və hücrələrin həmçinin inkişaf vahidi olduğunu da demişdi. Aha. Tamamdır. Hüceyrə nəzəriyyəsinin 4 əsas müddəası var idi. Hansılardır? Birinci müddəa hüceyrə canlının ən kiçik inkişaf və quruluş vahididir. İkinci müddəa canlı orqanizmlərin və bütün hüceyrələri bir-birinə funksiyasına görə, kimyəvi tərkibinə görə, quruluşa görə oxşardır. Üçüncü müddəa hüceyrənin çoxalması bölünmə yolu ilə gedir. Hər biri ana hüceyrədən əmələ gəlir. Sonuncu müddəadakı hər bir hüceyrələr müəyyən funksiyasına görə bir-biri ilə birləşib toxuma və orqanlar əmələ gətirir. Onlar da öz növbəsində sinir və humoral ünvanlar tənzimlənir. Tamam. Bax, bu verilən müddəalar üzərindən sual forması ki var. Məsəl üçün, sənə sual verər ki, e, hüceyrə nəzəriyyəsinin birinci müddəası hansı aləmlər üçün keçərlidir? İkinci müddəası hansı aləmlər üçün keçərlidir? Məsəl üçün, üçüncü və yaxud da dördüncü müddəasını. Bu şəkildə sənə nədir? Sual yönləndirilə bilər. Sən bilməlisən ki, birinci müddəada nə deyilir, ikincidə nə deyilir, üçdə nə deyilir, dörddə nə deyilir. Və aləmləri də bilməlisən ki, sən bitki, heyvan, məsəl üçün, bakteriya və göbələklər ki, var idi. Bunların xüsusiyyətləri, toxuma, belə deyək, hüceyrəvi quruluşa malik olmaları, olmamaları, sonra formalaşmış nüvəsinin olub-olmaması, e, yəni də ümumilikdə, yəni bütün xüsusiyyətlərini bilmək lazımdır ki, biləsən ki, hansı müddəa, hansı aləmlər üçün keçərli olacaqdır. Səhv etmirəmsə, testdə də belə bir suallar olmalı idi. Səhv etmirəmsə əgər. Yoxdursa da, yəni bu şəkildə suallar salına bilir, yəni biləsən. Xəbərin olsun. Tamam. Viruslar. Virus nə idi? Virus hüceyrə quruluşu olmayan varlıqlar. Aha, tamam. Kim kəşf edib ilk dəfə? Ivanovski. Tamam. Təbiətdə aktiv yoxsa passiv formada, yəni qeyri-aktiv formada görsənir viruslar? Aktiv formada. Qeyri-aktiv formada görünəcəkdir. Tamam. Bəs nə zaman canlıya xas xüsusiyyətlərə malik olurlar? Parazitlik eləməyə başlayanda daxildə. Tamam. Hüceyrədən kənarda çoxala bilirmi? Eyni. Tamam. Sən mənə deyin görüm, bunlarda DNT, RNT varmı? Bəli, var. Hər ikisi yoxsa? Yox, DNT tərkibli viruslar da var, RNT tərkibli virus. Tamam. Xaricdən nə ilə örtüldür bunlar?
Kapsid adlı zuval. Tamam, aydındır. DNT tərkibli viruslara kimlər aiddir? Çiçək virusu, adenoviruslar, bakteriyofag, hepatit B, Bəs RNT tərkibli viruslara? qrip, qızılca, giç, ensefalit, tütün mozaikası, hepatit A, hepatit C. Tamam. Retroviruslar haqqında nə deyərik? Retroviruslara TB leykoz virusları, xroniki yorğunluq virusu, immun çaşqınlığı aiddir. Bu retroviruslar immun sistemini zəiflədirlər. Fərqi odur ki, transkripsiyanın əksinə olaraq burada RNT-dən DNT sintez olunur. Ha, aydındır. Sən mənə de, nəyi? Qrip virusu quruluşca tütün mozaikası virusundan mürəkkəb olar yoxsa sadə? Daha mürəkkəbdir. Aa, Divarında silahlı karbohidratlar da var. Aysa. Deməli bunların divarında xarici örtüyündə də, yəni bəzən zülallarla yanaşı karbohidratlara da rast gəlirik. Aydındır. Nə şəklində idi bu tütün mozaikası virusu? Silindir şəkilli, içi boş idi. Tamam. Aydındır. Silindir formasında olub, çubuq şəkillidir. İçərisi boş silindir formasında. Aydındır. DNT tərkibli viruslardan, məsələn, bakteriofag, nə deyə bilərik bakteriofag haqqında? Bakteriyofag bağırsaq çöküm parazitidir. Başçılıq, boyuncuq və quyruq çıxıntısından ibarətdir. Başçılıq quyruğunda isə hüceyrəyə keçməsinə şərait yaratan kanal yerləşir. Başçıq və quyruğu da sulanır. Zulalla örtülmüş olacaqdır. Tamam. Virusların yoluxma yollarına desək, məsəl üçün qızılca hansı yolla yoluxurdu? Damcı yoluyla. Bəs poliomiyelit, hepatit A, E, Anladım. Polimer damcı yoluyla da yoluxa bilər. tamam. Sonra Sonra həmçinin hepatit A çirklənmiş qida ilə də yoluxa bilirdi. Bəs hansılar idi, hansı hepatitlər idi qan ilə yoluxurdu? hepatit B, hepatit C. Aha. Qan ilə başqa hansı xəstəliklər yoluxurdu virus? Qanla başqa quduzluq da yoluxa bilirdi. Tamam. Bir də immun çatışmazlığı virusu da yoluxa bilirdi. Hava damcı yolu ilə başqa hansı xəstəliklər yoluxur? Poliomiyelikdən başqa. Başqa çiçək xəstəliyi, Bir də elit, qrip. Cinsi yolla. hepatit C. Tamam. Virusların zədələdiyi orqanlar. Dərini zədələyə bilər, gözü zədələyə bilər. Sonra tənfis yollarını, tənfis orqanlarını zədələyə bilər, qaraciyəri zədələyə bilər. Tamam. Qaraciyəri zədələyənlər hansılar idi? Hepatit virusları A, B, O. Tamam. Ee, Antroponoz dediyimiz zaman nə nəzərdə tutulur? Antroponoz yalnız insanların yoluxa biləcəyi virus xəstəlikləri deməkdir. Buna da Məsəl. poliomiyelit misal göstərirəm. Aha, zooantroponoz nədir bə? Heyvanlardan insanlara keçən virus xəstəlikləri, məsələn, Quduzluq virusu olacaqdır. Tamam. Viruslara antibiotiklər təsir edə bilirmi? birbaşa təsir etmir, amma ağırlaşmasının qarşısını alır. Vaksinləşdirmə haqqında nə deyərik? Vaksinləşdirmə ilk dəfə Louis Pasteur tərəfindən kəşf olunmuşdu quduzluğa qarşı. E, Vaksin nədir? Vaksin mikrobların ya da onun daha zəiflədilmiş formaları alınır, antigenlər hazırlanır onlardan. Orqanizm də bunu antigen kimi qəbul edib ona qarşı antisel hazırlayır. Aha. Tamam. Aydındır. Ən pisi nədir? Kimyəvi terapiya.
Nəyə Çünki görə? Çünki hüceyrə daxilində olacaq virus və kimyəvi terapiya zamanı virus ölsə də bununla bərabər hüceyrə də e, məhv olacaqdır. Ondakı maddələrin mübadiləsi və sair digər proseslər pozulmuş olacaqdır. Aydındır. Interferon. interferon koruyucu sular sintezi deməkdir. Nə qədər az olarsa, bir o qədər virusun xəstəliyi ağır keçəcək. Aha, tamam. Histologiya nədən bəhs edirdi? Histologiya hüceyrədən. Tamam. Aydındır. Sən mənə de, hüceyrə hansı hissələrdən ibarətdir? Qlaf, sitoplazma və eukaryotlardan nüvə. Tamam. Aydındır. Heyvan hüceyrəsində qlaf necə adlanacaq? Bilkakalis. Bitki, göbələk, bakteriyada. Hüceyrə divarı. Tamam. Hüceyrə divarının funksiyası nədir? Onu xarici təsirlərdən qoruma. Tamam. Həmçinin hüceyrəyə möhkəmlik verəcəkdir. Bitkilərdə hüceyrə divarı nədən təşkil olunub? Selülozadan. Göbələklərdə, Dinlə. heyvan hüceyrələrində. Heyvan hüceyrələrində, zülallar və lipidlərdə. Tamam. Aydındır. Sən mənə de, plazmatik membran haqqında. Nə deyərik bu haqda? Plazmatik membran daxili qlaf deməkdir. E, Onun deməli xarici sitoplazmanı xaricdən əhatə eləyir. İki cərgədən ibarətdir. Cərgələrin arasında zülallar da vardır. İki cərgədə düzülmüş nələrdən ibarətdir? Lipidlərdən. A hissəsi və onların arasında səpəlmiş zülallardan ibarət olacaq. Tamam. Buradan zülallar keçə bilir, deyil mi? Membran zülalları. Bəziləri keçə də bilir, orada çökə də bilir. Tamam. Aydındır. Aydındır. Sən mənə de, nəyim? Burada yəni nə kimi proseslər baş verir? Nə funksiyalar daşıyır bu? Siqnal funksiyası daşıyır, sonra maddələri daşımağa kömək edir. Sonra fagositoz, pinositoz prosesləri baş verir. Tamam. Əlaqə baş verir. Tamamdır. Fagositoz nədir? İri molekullu bərk maddələrin udulması. Tamam. Kimlərdə rast gəlinir məsəl üçün bu fagositoza? Əsasən heyvanlar Heyvanlarda nədə məsəl üçün? və zootərlikdə, bəzi bilcələrdə, yaşıl öqündə, Tamam. Başqa nədə rast gəlinir? Məsəl üçün qanda, hüceyrələrində, dəri hüceyrələrində. leykozitlərdə görə bilərik. Hətta dəridəki müəyyən hüceyrələrdə də gedə bilirdi. Tamam. Bəs bitki, göbələk, siyanobakteriya və sair bu kimi canlılarda görə bilərik belə bir şeyi. Tamam. Pinositoz nə idi? Pinositozda mayələrin qəbul edilməsi. Tamam. Aydındır. Hüceyrə orqanoidləri, membranlı və membransız. Membranlı orqanoidlər bəs neçə yerə bölünəcək? İki yerə bir membranlar, iki membranlı. Tamam, bir membranlılara kimlər aiddir? Bir membranlılara endoplazmatik şəbəkə, Golgi kompleksi, lizosom. Tamam, iki membranlılara bəs? Mitoxondri və plastidlər. Membransıza? Hüceyrə mərkəzi ilə ribosom. Tamam. Bax, bakteriyalarda membranlı orqanoidlərə rast gəlinməz. Bunu yadında saxla. Tamam. Ancaq membransızları görəsən. Endoplazmatik şəbəkə. Endoplazmatik şəbəkə kanaldan və boşluqlardan ibarətdir. İki növü var, dənəvər endoplazmatik şəbəkə və hamar. Dənəvər şəbəkədə ribosom olur, sual sintezi baş verir. Hamarda isə karbohidratın, lipidlərin, yağların sintezi baş verir.
Sən mənə de, nəyi? Hodge kompleksi. Bəs nə idi? Hodge kompleksi də kanaldan, boşluqlardan və e, qabarcıqlardan ibarətdir. Hodge kompleksində lizosomların formalaşması baş verir, sonra membranın yenilənməsi baş verir, bitki hüceyrələrinin bölünməsini təmin edir. Tamam. Ee, lizosomlar haqqında nə deyərik? Lizosomlarda isə yağları, karbohidratları və zilalları parçalayan xüsusi fermentlər vardır. Bu fermentdə dənəvi endoplazmatik şəbəkədəki ribosomlar sintez olunur. Mitoxondri. Mitoxondridə iki membranlıdır. Daxili daxili qırışlıdır, xarici hamardır. Daxili qırışları kristlər adlanır. Yarımayi mühit boşluğu isə matriks adlanır. Tamam. Bunların dedikdə entisi var. Rentesi də var, erintisi də ola bilər, fermentlər də var. Sonra ATF sintezi də gedir. Tamam. Hüceyrə tənəffüsündə iştirak edəcək və yaranan enerjinin bir hissəsini kimyəvi birləşmələr şəklində ehtiyat halında saxlayacaqdır. Plastidlər haqqında nə deyərik? Plastidlər də canlıdır. Onların da xarici hamar, daxili qırışlıdır. Qırışları qranlar adlanır. Qranlar isə üst-üstə yığılmış trakoloidlərdən təşkil olunmuşdur. Trakoloidlərin membranı da plazmatik membrana bənzəyir, amma fərq odur ki, burada xlorofil də vardır. Sonra plastidlərin üç növü olur. Xloroplast, xromoplast və leykoplast. Tamam. Danışın hər biraz. Leukoplast harda olacaq? Leykoplast rəngsiz deyirlərdə, yəni kökümsallarda, gövdə yumrularında, meyvə köklərdə, meyvələrdə Tamam. toplayacaq. Bunların xromoplasta çevriləndə geri dönə bilirlər. Eyv. Tamam. Aydındır. Hüceyrə mərkəzi haqqında nə deyirik? Hüceyrə mərkəzi bir-birinə perpendikulyar yerləşmiş iki hissədən, yəni sentrioldan ibarətdir. Sentriollar sitoplazmaya doğru uzanır və sentroskeleti əmələ gətirirlər. Daha doğrusu onu əmələ gətirən borcuqlardan təşkil olunmuşdular. Hüceyrənin bölünməsini təmin edir hüceyrə mərkəzi. Ali bitkilərdə, ibtidai göbələklərdə və bəzi ibtidailərdə isə olmur. Tamam. Ribosom haqqında nə deyərik? Ribosom ən qədim orqanoiddir. Bütün aləmlərdə rast gəlinir. İki hissədən ibarətdir, böyük hissədən və kiçik hissədən. Əsas funksiyası zülalın sintezində iştirak eləməkdir. Tamam. Aydındır. Bu dedik nüvəcikdə böyük kiçik hissə sintez olundu. Bunların birləşməsi isə sitoplazmada baş verəcək. Tamam. Hə. Tamam. Digər halda da mitoxondrilərdə, xloroplastda dedik, həmin bu ribosom formalaşması baş verirdi. Yəni burada rast gəlinəcək həmin ribosomlara. Tamam. Membransız hüceyrə strukturu nədir? Membrans belə strukturu xromatin Xromosom. xromosom Bəs iki membranlı hüceyrə strukturu nədir? nüvə. Tamam. Kifayətdir. Səndən bu qədər Xədicə. Təşəkkürlər. Sağ olun. Hə. Şəhrizad. Ahmet. Salam Şəhrizad. Necəsən Şəhrizad? Yaxşı nədir? Mən də yaxşıyam. Xədicə, biz elə bil ki, bayaqdan 2 saatdan artıqdır dərs keçirik. 2 saat yarımdır.
Yoxsa yox, 2 saatdir. 2 saat. Bir 2 saat oldu. Hə, təxmini 4 dəqiqədən sonra 2 saatdır artıq dərs keçəcəyik. Zaten Şəhərzadla da dərsi soruşandan sonra yekunlayacağıq. Bu nə idi elə? Tamam, hə, qoyun bir heç olmasa yeni il gəlsin də. Hə, deməli, 2 saatdır deməli dərs keçirik, hələ indi salamlaşırıq. Şükür Allaha ki, salamlaşa bildik. İndi keçək nəyə? Qan qaraltma mərasiminə. Yəni, dərs soruşmağa. Hazırıq. Hə. Getdik. Başlayaq nədən? Nüvə haqqında nə deyə bilərik? Nüvə iki membranlıdır. Yağları, e, jülaların sintezi burada gedir. Ondan sonra yağ iki membranlı orqanoidin iki membranların iki membranlara xas olan nüvədir. Membranslara xas olan xromosomdur. Sonra nüvənin daxili hissəsi karyoplazma adlanır. Daxili mühiti. Ondan sonra Nə yerləşəcək burada? Bu karyoplazmada. karyoplazmada nüvə şirəsi, bir də xromatin. Elə nüvə şirəsinin özü idi də karyoplazma. Deyirəm, bu nüvə şirəsinin içərisində nə yerləşəcək? Nüvəcik və xromatin. Nüvəcik və xromatin. Tamam. Bunların tərkibində deməli, zuallar, fermentlər, sərbəst nukleotidlər və amin turşuları olmuş olacaqdır. Tamam, aydındır. Aydındır. Bu xromatinlər nə işə yarayır? Xromatinlər daxili malumat. Biz dedik ki, xromatin nüvədə hansı ki cisimci şəklində yerləşən hissəcik formasında idi. Amma hüceyrə ki bölünmə prosesini həyata keçirdərdi. Bu zaman onlar xromosomlara çevriləcəkdir. Tamam. Onlardan yəni xromosomlar əmələ gələcəkdir. Belə, polisom deyəndə nə nəzərdə tuturuq? Nə qədər ribosom? Polisom ribosomların qrup şəklində yığılmasıdır. Yəni zülal sintezini nəinki tək ribosom, həm də ribosomlardan yığılmış polisomlar da bir yerdə həyata keçirə bilir. Nə qədər ribosom? Minimum, maksimum. 40-60. 4-40. 4-40. Tamam. Aydındır. Sən mənə de hüceyrə mərkəzi haqqında. Hüceyrə mərkəzi ali bitkilərdə olmur. Bir-birinə perpendikulyar yerləşmiş iki sentrioldan ibarətdir. Hüceyrənin bölünməsini təmin edir. Sonra DNT-yə malikdirmi? hüceyrə mərkəzi yox, DNT-yə malik deyil, amma özü-özünü ikiləşdirə bilir. Tamamdır. Kimlərdə sentriol olmayacaq? Ali bitkilərdə. Başqa? Ali sporlu bitkilərdə. İbtidai göbələklər və bir sıra ibtidailərin hüceyrələrində sentriol olmayacaqdır. Bitkiler mikroborçluqlardan ibarətdir. Tamam. Xloroplast haqqında nə deyirik? Xloroplastlar üzvü maddə sintez edir. Plastidlərin bir növüdür. Plastit haqqında nə deyirik? Necə? Plastit haqqında nə deyirik? Plastidlər iki membranlıdır. Onlarda da DNT-si, RNT-si olur. Sonra üç hissədən ibarətdir. Xloroplast, xromoplast, leykoplastdan ibarətdir. 3 qrupa bölünür. Plastidlər 3 qrupa bölünür. Xloroplast, xromoplast və leykoplast olmaqla. Tamam. İkili olur. Sonra
Leykoplastlar isə rəngsiz, yəni bitkinin rəngsiz hissələrində gövdə yumrusunda, kök yumrusunda, meyvə köklərdə olur. Nədir bu? Sonra Nədir bu o dediyin hissələrdə olan? leykoplast Hə, tamam. O ehtiyat qida maddəsi toplayır. Sonra bunlar xromoplasta çevrilə bilər, amma geriyə dönə bilməz, yəni geri dönüşü. tamam. İndi Şəhrizad, sənə bir şey deyim. Biz universitetdə oxuyan vaxtı, bilmirəm rəhmətə gedib yoxsa yox. Bir Bəhlul adlı müəllimimiz var idi, Bəhlul müəllim. Hə, o bizə deyirdi ki, bir uşaq şeyə gedir, imtahana girir. İmtahana da oxumadığı mövzu düşür. Tarakan düşür, nə düşür? O filmdə yəni belə bir şey düşür. Hə. Hə, deyir, bilmir nə yazar imtahanda, deyir tarakan, nə bilim, belə iyrənc, belə deyək də, həşəratlardır. Sonra onların, nə bilim, filan qədər əğı olur, başlayır əyğin sayını yazır, nə bilim, yumurtaların belə qoyurlar, elə qoyurlar, adamı iyrəndirirlər, nə bilim nə. Hə, başlayır, belə deyək də, yəni, lazımsız məlumatlar şey eləməyə də, yəni yazmağa da. Hə. İndi bunun bir misalı bu şəkildədir. Biri də nədir? Bit. Bit məsələsi. Eyni şəkildə bir uşağın biri də biti oxumuş olur. Nə sual verirlər, hərrir fırrir, gətirir bitə. İndi mən sənə plastit haqqında soruşuram. Gətirirsən plastitin qruplarından danışırsan. Xloroplastdan, xromoplastdan, leykoplastdan. Sən bir plastitin özü haqqında danış. Plastinin özü haqqında danışım. Hə, yəni neçə membranlı olur, xarici membran necə olur, daxili membranı necə olur? Plastidin deməli halqa şəkli DNT-dən ibarətdir. Sonra e, deməli stroma daxili hissəsidir. Sonra qranlardan ibarətdir. Qranlar birləşib tilakoidlər əmələ gətirir. Sonra iki membranlıdır. İki lipid qatının cərgəsi. Tamam. Sən mənə deyin nəyi? Bunlarda RNT olurmu? Bunlarda e, yox, Olur. DNT olur. Həm DNT, həm də RNT-si olacaq. Bundan əlavə Üzüm maddə, qeyri-üzüm maddədən üzüm maddə hazırlayır. Ondan sonra bu da mitoxondri kimi ATF sintez edir. ATF sintez edir. Harda edir onu? Başqa, yox, mitoxondri edir ATF. Tamam. Sən mənə de, indi mitoxondrinin haqqında danış görək necə eləyir, nə eləyir bu? Mitoxondri iki membranlıdır. Mitoxondri qırışlardan və daxili maye mühitindən ibarətdir. Qırışlar kristlər adlanır. Mitos subtil, xondrion dənəvər deməkdir. Kristlər pi deməkdir. Ondan sonra daxili maye mühiti matrix adlanır. Ondan sonra hüceyrə tənəffüsündə iştirak edir. ATF sintez edir. Tərkibində DNT, RNT var. Tamam. Sən mənə de nəyi? Nəyi? Lizosomlar haqqında. Çəkdiyiniz misal mənim müəllimim də demişdi. Elvin müəllimi tanımırsınız. Yox. Eyni nümunəni o da demişdi mənə ona görə. Bit Hə. məsələsini. Hə, həmin o bit məsələsi. Axırda sualı salırlar balıqdan. Yazıq bədbaxt bilmir nə deyə, balığın tükü zadı yox, bir şey yox. Başlayır balığın pulcuqları olur. Pulcuq olmasaydı əgər tük olardı. Vsyo, dalın başlayır bitdən danışmağa. İndi indi həmin söhbətdir, həmin məsələdir. Lizosomlar haqqında nə deyərik? Lizosomlar lizis həll edirəm deməkdir. Soma bədəm. Sonra lizosomlar Hodge kompleksi, yəni lizosomları formalaşdırır. Sonra lizosomlarda zülal ya karbohidratların sintezi gedir. Ondan sonra Sintezi gedər, yoxsa parçalanması? parçalanma ilə sintez deyil.
Xeyr, sintez hazırlanması deməkdir, yəni əmələ gəlməsi. Burada isə var, onun parçalanması prosesi baş verir. Hı. Hə, Sonra hüceyrə daxili ərzində iştirak edir. tamam. Sən mənə de Holcu kompleksi haqqında. Holgi kompleksi deməli hüceyrə xaricində maddələr daşımasından, kanal və boşluqlardan, kanalcıqlardan ibarətdir. Ondan sonra lizosomları formalaşdırır. Sonra var idi Holgi kompleksində. Holgi kompleksi sonra bir membranlıdır. Plazmatik membranın təzələnməsində iştirak edir. Aslında iştirak edir. Bitki hüceyrələrinin bölünməsində iştirak edəcək. Bir də lizosomların formalaşması. Tamam. Endoplazmatik şəbəkə. Endoplazmatik şəbəkə deməli, o kanal və boşluqlardan ibarətdir. Bir membranlıdır. Sonra endoplazmatik şəbəkə iki yerə bölünür. Dənəvər və hamar endoplazmatik şəbəkə. Hamar endoplazmatik şəbəkədə yağların və karbohidratların sintezi, dənəvər endoplazmatik şəbəkədə isə zülalların sintezi gedəcək. Hə, sintezi həm də daşınması prosesi baş verəcək. Hüceyrə daxilində həm də bu hüceyrələrin əlaqəsini təmin edir. Sonra Yəni orqanoidlərini öz aralarında bəzi orqanoidlərini öz aralarında birləşdirir, belə deyək. Tamam. Həmçinin plazmatik membranı nüvə pərdəsi ilə əlaqələndirir. Aydındır. Vaksin nə idi? Vaksinləşdirmə dediyimiz. bir dəfə Louis Pasteur quduzluğa qarşı onu istifadə eləmişdi. Vaksin yəni viruslara qarşı zərərsizləşdirmək üçün istifadə olunur. Necə eləyirlər bunu? Nə baş verirdi ki orada? Vaksində Bax, hər hansı bir, belə deyək, mikrobun, virusu, tamam, öldürülmüş və yaxud da zəiflədilmiş mikrobu ifraz elədiyi hansı ki antigen xassəli maddələr ki var. Tamam. etken faktörü Bu olacaq bizim vaksinimiz. Bu antigen xassəli maddə yeridiləcək insana ki, həmin insan buna uyğun olaraq antitel hazırlasın. Tamam. və immun sistemində ona qarşı antitel hazırlanır. Özünə antigen Ay xəstəliklər. sağ ol, vəssalam. Bu şey ona qarşı antitel hazırlanandan sonra artıq insan o şeyi tanıyır, o mikrobu tanıyır, onu bilir, ona qarşı mübarizə apara bilir. Tamam, belə, belə. DNT tərkibli viruslar kim idi? DN tərkibi də çiçək virusu, hepatit B, sonra bakteriofag və adenoviruslar. Tamam, bəs RNT? RNT-də qrip, qızılça, hepatit A, C, ondan sonra immun çatışmazlığı virusları, quduzluq, sonra Tamam, indi eyni anda bu iki DNT və RNT ola bilirmi virusda? virusda xeyr, ya DNT ya da RNT olur. Hüceyrə nəzəriyyəsinin neçə əsas müddəası var idi? 4 əsas müddəası var idi. Sayım. Buyur. Birincidən hüceyrə ən kiçik quruluş və inkişaf vahididir. İkinci müddəasında hüceyrələr formasına görə, yəni həyat fəaliyyətinə görə, kimya tərkibinə görə oxşardır. Üçüncüdə hər bir hüceyrə ana hüceyrədən bölünərək bölünmə yolu ilə əmələ gəlir. Dördüncüdə isə çox hüceyrəli hüceyrələrdə yəni onların toxuma və orqanlar əmələ gəlir. Yəni bu da bağırsaq boşluqlara yəni deyəm Kimdə toxuma yoxdursa onu aid edə bilmərik. Belə deyək. ona
Aydındır nə demək istədiyini bildim. Əsas odur, bunu özün də nədir, sual veriləndə yəni yön eləyə bilərsən, yəni tapa bilərsən. Tamam. Bir xov nə deyirdi? Bir xov, bir xov hər bir hüceyrənin ana hüceyrədən bölünərək əmələ gəlməsini deyirdi. Karl ver. Bir yumurta, məmələ yumurta hüceyrəsini tam tapmışam demişdi ki, bakteriya ən kiçik inkişaf vahiddir. Yəni quruluşdan əlavə həm də inkişaf vahiddir. Şu an şeyinin fikrini inkar etmişdi. Bakteriya? Bakteriya nə idi? Hüceyrə. Yumurta hüceyrəni kəşf etdi. Həmçinin hüceyrə həm də dedi ki, inkişaf vaxtı. Yanaşı inkişaf vahidi. Tamam. Aydındır. Belə. Şəhrizad. Səndən də bu qədər. Təşəkkürlər. Deməli, uşaqlar, dərsimiz bu qədər. Gələn səfər üçün bircə saniyə biz bu çəkimi dayandıraq.